Prezident İlham Əliyev nefti ixrac edən ölkələr təşkilatının baş katibi Haysam Əl-Qaysı qəbul edib. Görüşdə Azərbaycanla OPEC Plus ölkələri arasında uğurlu əməkdaşlığın həyata keçirildiyi qeyd edilib. Prezident İlham Əliyevin rəhbərliyindən Azərbaycanın OPEC Plus formatı yaranan ilk gündən əməkdaşlığa böyük tövbə verdiyini deyən baş katib buna görə dövlət başçısına təşəkkür edib. Söhbət zamanı bugün fosil yanacaqlar sahəsində mövcud olan məsələlər müzakirə edilib. Gələcəkdə bu sahəyə investisiyaların ayrılmasının vacibliyi qeyd olunub. Yaşıl enerji sahəsində əldə edilən irəliləyişlərlə yanaşı, ənənəvi yanacağın oynadığı vacib rol vurgulanıb. Ənənəvi enerji sahəsində ətraf mühitə zərərin azaldılması baxımından yeni texnologiyaların tətbiqinin xüsusi əhəmiyyət daşıdığı qeyd edilib.